biz ölümümüzü gözümüzün qabağına alaraq növbəti şəxs irəli gedir. Növbəti şəxs şəhid olur, o birisi şəxs ölümün gözün qabağına alaraq o posta girir. Pusku atdıq, elə orada palkun, yəni elə yerincə də öldürdük, maşın partlatdıq. Həmin vaxtda biz Cəbrayılı tutduq. Koordinat verdik öz bölməmizə ki, bunları məhv eləsinlər. İçəridə artıq mən beynim çöldəyəm. İki evladım var, o gəldi gözüm qabağına. Biz güllədən qorxmamışıq. Biz güllənin üzərinə dip almışıq. 30 illik bu alın ləkəsi alnımızdan silindi. Mən Həsən İbrahim Nəzarioğlu, 8 may 1987-ci ildə Füzuli rayonu Kərimməli kəndindən olmuşam. 94-cü ildə həmin Əkrəm Səlimov adına birinci sinifə daxil olmuşam. 2005-ci ildə həmin məktəbi bitirmişəm. 2005-ci ildə hərbi xidmətə çağırılmışam. 2007-ci ildə həmin hərbi xidməti bitirəndən sonra müddətdən artıq hərbi xidmətə 2009-cu ildə daxil olmuşam. Özüm bir çox döyüş tapşırığına iştirak eləmişəm. Düşmənin dəfələrlə təxribatın qarşısını almışıq dəfələrlə. Aprel döyüşlərində 2016-cı ildə biz onlara bir siqnal edir, göstərdik. Talış kənddə bizim orada döyüşlərimiz oldu. Talış kəndi biz götürdük. O bizi vurur. Biz ölümümüzü gözümüzün qabağına alaraq növbəti şəxs irəli gedir. Növbəti şəxs şəhid olur, o birisi şəxs ölümün gözün qabağına alaraq o posta girir. Yəni biz güllədən qorxmamışıq. Biz güllənin üzərinə dip almışıq. Ona görə bugünkü gündə biz qalib gəldik. Mən 93-cü ildə mənim əmim şəhid olmuşdu. Həqiqətən ona bir həqiqətən ağlayırdım. Onda mənim 7 yaşım var idi. O nifrət hissi onda məndə get-gedə oyandı. Həm də ki biz 93-cü ildə erməni bizim kəndi işğal elədi. Həmin kənddə biz qaçdıq. Yəni ki biz yəni necə qaçdıq onu mən necə deyim o his yaşamaq bir çətin bir səhnədir. 93-cü ildə uşaq idim. 93-cü şəhidləri olsun, aprel şəhidi, ümumiyyətlə şəhidlərimizin qisasını alala biz irəli getdik. Bizim ilk döyüşümüz Kəlbəcərdən oldu. Oktyabrın 1-i idi, səhv eləmirəmsə. Biz Cəbrayıldan hücuma başladıq. Lələtəpə istiqamətində hücuma başladıq. Bizə o ruh yüksəliyində biz döyüşə gedəndə, kamazlarla gedəndə xalqın bizə dəstəyi. Biri kalpas atırdı, biri çörək atırdı, biri nə bilim su atırdı. Biz onları fikirləşirdik. Dedik ki, biz əgər qalib gəlməsə bir xalqa nə cavab verəcəyik? Cəbranın bir kəndi var idi. Cəbranın kəndində bir dənə oğaz gəldi. Biz yolumuzdan kəndin içinə gedirdik. Kəndi keçib bir də düşmən bizi pusquya salmaq istəyirdi həmin vaxtı. Hazırlığımızı gördük. Bildik ki, düşmən bizə öndə pusqu atacaq. Həmin vaxtı ermənin bir dənə sursatı gəlirdi. Sursat maşını gəlirdi. Bu sursat maşınına elə bildik şəxsiyyəti idi. Haqqa da bu sursat maşını imiş. Elə qabaqda 2 nəfər idi. Biz onu həmin dəqiqə biz vuran kimi içəridə bir dənə alışma baş verdi. O maşını vurdu. Maşında içəridə toplar idi, topların mərmiləri idi. Bütün mərmilər onun içində idi. Təsəvvür elə ki, o bəlkə 5 saat o maşın alış. Növbəti tapşırığımız Cəbrayılın alınması idi. Orada bir dənə yüksəklik vardı. Yüksəklik, biz hansı yüksəkliyə getdikcə ora Azərbaycanın bayrağını dağlandırır. Koordinat verdik öz bölməmizə ki, bunları məhv eləsinlər. Həmin vaxtda biz Cəbrayılı tutduq. Növbəti tapşırığımız gəldi Füzulinin alınması. Füzulinin alınması, mən özüm Füzulidən olduğuma görə özüm üçün qürur hissi keçirdirdim ki, bizlərə qismət oldu torpaqları işğaldan azad etmək. Mənim üçün bir qürur hissi idi o. Füzulinin kətləri çox idi, həddən artıq kətləri çox idi. Hər kəndə keçdikcə Azərbaycan bayrağını taxırdı. Hansı kəndə gedirdi Azərbaycan bayrağını taxırdı. Füzulinin Musabəli kəndi var idi. Musabəli kəndində erməni axşam otdu o posta. Otdu posta, bir təsəvvür edək ki, 50 km arxada yaxı. Erməninin səhvlə oğazı gəldi girdi aramıza. 2 dənə oğazı. Bilmədi ki, biz o postayıq. Təsəvvür edirsən, özü üçün gəlib gedirdi. Elə bildi ki, öz bölmələri orada oturub. Pusku atdıq, elə orada palkun, yəni elə yerincə də öldürdük. Maşın partlatdıq. Yerincə də qaldı. Mənim təsəvvürə ki, ayağımın altı sıradan çıxmışdı. Mən ancaq belə hərəkət edim. Ayağımın altı ilə yox, ayağımın böyrü ilə hərəkət elədim. 30-40 km. 30 ildə oyanan xətti deyirlər ha. Onlar bərkitmişdi. Ön xətti yarmaq çətin idi. Təsəvvürə ki, 30 ildə eşolon, ikinci eşolon, üçüncü eşolon, dördüncü eşolon, eşolonları çox idi. Cəbhəni yarmaq çətin idi.
Biz ona görə də bizim üçün çətin olsa da, amma torpaqları həmin Füzuli şəhərin biz 14 günə götürdük. Orada bir dənə künməz var idi. Künməzin qalınlığı bu təsəvvürdəki bu boyda idi. Bu boyda 1 metrdən artıq idi. Bir də 3 gün, 4 gün bizi orada vurdular. Atış altında qaldıq. Biz qərara gəldik ki, künməzə girək, bizi orada qorunaq da. Təsəvvür elə ki, ora nə düşdüsə künməzə. Biz bilmədik də nə düşdü. Ora raket idi, nə idi? O künməz yəni künməz düz içəri nə düşdü bilmədik də təsəvvür. İçəridə artıq mən beynim çöldəyəm. Mənim öz yoldaşlarım məni həmin yerdən çıxartdı. İki evladım var. O gəldi gözüm qabağına ki, bunlar atasız böyüyəcək, bunlar nə bilim, böyüyəcək, amma atasız böyüyəcək. Mənim onlara, belə deyim, nəfəsim lazımdır. Amma yenə də vətən, öncə vətən. Bizə tapşırıq gəldi, falan istiqaməti, falan istiqaməti, belə deyək, düşmənlərdən alın, azad eləyin də həmin istiqam. Biz gəldik, gördük, düşmənlərin postu var. Xəbərdarlar çıxmadı, atış elədik, güya çıxmadı, baskın elədik. Bir qismin erməniləri orada qırdıq. Həmin vaxtı məhv elədik, otduq o postlarda. Ən çox çətin mənim üçün Füzuli oldu. Təsəvvür elə ki, mən 10 gündür çörək yemirdim. Mən özüm snayperçiyəm. Snayperçi həmişə, həmin yaxın döyüşdən 100 metr arxada olur. Niyə 100 metr arxada olur? Posta girəni, çıxanı, köməyə gələni məhv eləmək üçün. Bir şey deyim, bu Azərbaycan tarixinə düşdü. Yəni, döyüş gedə-gedə öz yoldaşını şəhid və yaralı kürəyinə alıb rəli getmək Azərbaycan ordusunda bir tarixə düşdü bu. Və bizdə Sultanov Pərviz var. Təsəvvür elə ki, pekaşnikdir. Yük, mən əmin eləyəm ki, onun yükü bir 70 kilo yükü var idi. Dubarədə peka dağırdı, 10 kilodur. Təsəvvür elə ki, o adam Şuşaya qədər getdi. Yəni, bir şəxsi ki, döyüşə-döyüşə kürəyini alıb getmək onun özü bir qəhrəmanlıq. Biz dubarədə, əgər bizim yolumuz uzaq olarsa, bu postu aldıqsa, şəhid verdiksə, biz gözləmirdik ki, gəlsin şəhid aparsınlar. Şəhid və yaralı. Həmin yerə qoyurduq, maskalayırdıq, koordinatını çıxardıb. Növbəti biz tapışıqa gedirdik, o şəhid yaralı qalırdı orada. Onu gəlirdi, arxadan gələn qüvvələrimiz onları götürüb aparırdı. Bu 30 illik bu alın ləkəsi alnımızdan silindi.